Nə qədər heç bir əlamət vermir. Və menarxi vaxtı adətən belə müraciət edirlər ki, valideynlər uşağı gətirirlər, elə bilər apendisit diaqnozu bəzən səhvən qoyulur ki, kəskin qarınla müraciət edirlər. Müraciət etdikləri zaman ilk əlamət qarında kəskin ağrılar var və əlbəttə biz ultrasəs müayinəsi aparırıq. Ultrasəs müayinəsi zamanı uşaqlıq daxilində və uşaqlıq yolunda, yəni menstrual axıntı o qədər yığılır ki, yəni tam olaraq kəskin, yəni qarın, hətta borulardan belə axıntının qarın boşluğuna tökülməsi baş verə bilir. Biz buna retroqrad menstruasiya da deyirik. Artıq peritona tökülən zaman sonra peritonda qıcıqlanma yaradır. Sanki necə apendisit zamanı müraciət edirlər, peritonit zamanı müraciət edirlər, belə bir əlamətlər verir. Lakin tək ultrasəs müayinəsində də hətta bəzən bu diaqnozu dəqiqləşdirə bilmirlər. Çünki bir kistaya bənzər bir törəmə görünür. Bunu biz düz bağırsaqda olan, yəni düz bağırsaq ikiləşməsi ilə, düz bağırsaqda rast gələn digər patologiyalarla çox vaxt səhv salınır. Diferensiasiya edildikdən sonra diaqnoz qoyulur, ginekoloji baxış keçirilir və görülür ki, burada hematometra, yəni kulpus müşahidə olunduğu aşkar olunur və biz bunu çox sadə bir yolla xaçvari kəsik apararaq, yəni himendə axıntının axması üçün bir şərait yaradırıq. Və bununla da bu problem aradan qalxmış olur. Amma bunun yaranma səbəbləri isə yenə də dediyim kimi hamiləlik dönəmində anaların yəni keçirdiyi bir sıra xəstəliklərdir ki, hamiləlik dönəmində keçirilmiş infeksiyalar, hamiləlik dönəmində keçirilmiş stres faktoru, şüalanma, bunlar hamısı buna təsir edir. Buna görə də hamiləlik dönəmində qadınlar mütləq, hətta hamiləlikdə yox, hamiləlikdən öncə ailə planlanma olmalıdır, mütləq infeksiyalar yoxlanmalıdır, ananın yəni qan anemiyası varsa aradan qaldırılmalıdır. Mütləq. Bu kimi səbəblər mütləq aradan qalxmalıdır ki, sonrakı dönəmdə uşaqlarda bu problemlər yaşanmasın. Bax, elə o anemiyaya biraz bəsit yanaşdığımıza görə də problemlərin çoxuna yol açmış oluruq. Digər tərəfdən mən istəyərdim bu qız uşaqlarının profilaktik cəhəti, gigiyena qaydalarına riayət etmələri üçün məsləhətlərinizi ötürəsiz. Biz deyirik, gigiyena qaydalarına riayət edin və s. Digər tərəfdən nə etməlidir? Bunun üçün təmizlik. Təmizlik sırasında da kimyəvi tərkiblidir bu. Hamı buna bilir və hamıya bu bəllidir ki, həmin istifadə olunan köpüklər, sabunlar və s. Onların belə istifadəsi vulvovaginit yarada bilər. Bəli, bəli. Mən əvvəlki çıxışlarımda da bunu yəni, gigiyena qaydalarına riayət etməyəndə də anlayırıq, edənləri də anlayırıq. Nə edək belə olan? Mən əvvəlki çıxışlarımda da bu haqda çox vurğulamışam adətən ki, yəni hər dəfəsində uşaqlar belə, yəni o gigiyenik vasitələrdən istifadə edərək yumağa ehtiyac yoxdur. Çünki hər bir sistemdə, necə bağırsağımızda, ağız boşluğunda, yəni bir müəyyən flora var. Yəni bu floranı korlamaq lazım deyil, pozmaq lazım deyil. Çünki hər bir sistemdə, həmin bu florada, yəni faydalı. Belə deyək, bəli, faydalı olan parazitlər yaşayır. Yəni bakteriyalar yaşayır. Yəni daha doğrusu bu bakteriyalar parazitar formaya keçməməsi üçün, biz onları məhv etməməmiz üçün hər dəfəsində bu gigiyenik vasitələrdən istifadə etməməliyik. Yəni uşaqlıq yolunda normalda dödərləyin çöpləri, yəni fəaliyyət göstərir və biz hətta müalicə etdiyimiz zaman belə bu xəstələrdə antibakterial müalicə etdiyimiz zaman onları da məhv etmiş oluruq. Belə deyək ki, mən hər dəfəsində bunu xəstələrə də vurğulayıram ki, sanki qoruyucu, yəni siz oranın qoruyucularını məhv etdik, yəni biz indi onu bərpa etməliyik. Biz onu bərpa etməliyik ki, sonradan iltihabı xəstəliklə tez-tez rastlaşmayaq. Mütləq gigiyenik vasitələrdən gündə bir dəfədən artıq istifadə olunmamalıdır və qız uşaqlarına müəyyən bir yaşdan sonra özləri, yəni gigiyenik qaydalara özləri riayət edirlər. Əsasən də bu dönəmdə bu xəstəliklərlə, iltihabı xəstəliklərlə rastlaşırıq və bu dönəmdə yəni nəzarət mütləq olmalıdır. Estrogen hormonları, digər ümumiyyətlə hormonal balans hər zaman nəzarətdə olmalıdır. Bir halda ki, burada reproduktiv orqanları inkişaf edən yaşda qız və ya oğlan fərq etməz. Bir fərddən danışırıqsa, buna riayət etmək lazım. Bir daha xəbərdarlıq edək. Əgər evdə qız, oğlan fərq etməz, övladı olan ailə varsa, gigiyena qaydalarına mütləq şəkildə riayət etmək lazımdır. Baxın, istifadə etdiyimiz hamam dəstləri. Vannalar, duşlar, bunlar fərqli olmalıdır, ayrı olmalıdır. Çünki həm ana, həm ata unutmasın ki, onlar nə qədər gigiyena qaydalarına riayət etsələr də, bu iki cütlüyün cinsi həyatı var. Ortada pak bir evlad var. Yəni, hər bir halda sizin ona immun sisteminiz güclü ola bilər. Amma fərqinə varmadan hər hansı bir infeksiyanı evladınızı ötürə bilərsiniz. Və daha sonrasında başqa problemlər, söz-söhbətlər. Yəni, bütün bunlar olmasın deyə həkimlər ona görə xəbərdarlıq eləyir ki, gigiyena qaydalarına riayət olunsun. Amma dediyiniz o mukozanın qorunması üçün, faydalı bakteriyalardır, parazitlərdir. Onları da diqqət altında saxlamaq üçün ana
diqqətli olmalıdır. Həm oğlan övladına qarşı, həm qız övladına qarşı. Aparın, yoxlatdırın hormonlarını və s. Artıla biləcəksiniz ki, bunun immun sistemində bir problem varmı, yoxmu, varsa da provokasiya eləyən nədir? Mən təşəkkür etmək istəyirəm Xəyali xanım. Xoş oldu sizinlə ilk görüşümüzü deyəm, deyirəm, bunun davamı olacaq. Varmı sonda demək istədiyiniz? Çox sağ olun. Sonda deyəcəyim yalnız valideynlərə bu baxımdandır ki, yəni erkən dövrdə aşkar etdikləri zaman hər hansı bir əlamət, hətta heç bir əlamət olmasa belə 15-16 yaşlarında mütləq profilaktik müayinəyə girsinlər. Mediland Hospitalının uşaq ginekoloqu Xəyalə İsmailova studiyamızın qonağı idi. Müraciət etmək istəyənlər Mediland Hospitala müraciət edə bilər.